Azərbaycanda koronavirus infeksiyasına 50 yeni yoluxma faktı qeydə alınıb. Bir nəfər vəfat edib, 39 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxıb. 1955-ci il təvəllüdlü vətəndaş vəfat edib. Hazırki dövrədə ölkəmizdə 1148 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 289 nəfəri müalicə olunaraq sağalıb, 12 nəfər vəfat edib. 847 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Ölkəmizdə müxtəlif karantin zonalarına yerləşdirilən 2373 nəfərin müayinəsi ilə bağlı müvafiq tədbirlər həyata keçirilir.